Işıq müəllim, Azərbaycanda tibb müəssisələrinin birləşdirilməsinə dair xəbərlər yayımlanıb və Bilim4-də də az öncə tamaşaçılarımız bu haqda məlumat əldə etdilər və bu nəyə əsaslanmış bir addımdır və belə deyim, bununla nəyə nail olmaq mümkündür? Bilirsiniz ki, icbari tibbi sığorta sistemində müəyyən icbari tibbi sığorta haqları yığılır və icbari tibbi sığorta haqları dövlət tərəfindən icbari tibbi sığorta agentliyinin deməli, səlahiyyətində olan bir məsələdir və icbari tibbi sığorta haqları hesabına da səhiyyə sisteminin idarə olunması və xəstə başına maliyyələşmə, müəyyən əməliyyatların, tibbi sərfiyyatın bu hesaba bizim vərdiş etdiyimiz xəstəxanaların saxlanma xərclərinin tənzim olunmasından yox, bu istiqamətdə yeni bir iqtisadi modelə keçiddir. Bunun üçün də tibb müəssisələri publik hüquqlu şəxslər olmalıdır. Publik hüquqlu şəxslər, bilirsiniz ki, əvvəlki sistemdə poliklinik sistemlər, xəstəxanalar ayrı-ayrılıqda fəaliyyət göstərildi. Hansısa bir şəhər həcmində, məsələn Gəncədə, Sumqayıtda səhiyyə idarələri və səhiyyə şöbələri şəklində idarə olunmaq var idi və bir də sərbəst balansı olan müəssisələr var idi. Yəni, müstəqil mühasibatlığı olan müəssisələr. Bu da bir pərakəndilik və dağınıqlıq yaradırdı. Artıq publik hüquqlu şəxslər səviyyəsində mərkəzləşmə olduqdan sonra dövlətin ayırdığı vəsaitlər və o cümlədən də sığorta haqlarından toplanmış vəsaitlər və bunun hesabına həyata keçirilən maliyyələşmə həmin o publik hüquqlu şəxslərin fəaliyyətinə sərf olunacaqdır. O cümlədən də publik hüquqlu şəxslər digər xidmətləri də göstərə bilmə deməli, sərbəstliyinə malikdirlər. Bu baxımdan publik hüquqlu şəxslərin yaradılması da dediyimiz həmin o müəssisələrin optimallaşdırılması istiqamətində birləşməsinə gətirib çıxartmışdır. Bu baxımdan mən diqqət etdim, yəni Sumqayıt Tibb Mərkəzi, Gəncə Tibb Mərkəzi, digər yəni dediyimiz Bakıda da bir çox müəssisələrin idarə olunmasını asanlaşdırmaq və maliyyələşməyə nəzarət etmək və maliyyələşmənin optimal istifadəsi istiqamətində bu addım atılmışdır.